Herkese salam. Biz bu günləri çörək pişirəcəyik. Mən bu unla xəmir yoğuracağam çörək pişirmək üçün. Qaza su qoyduk. Droş islatırıq indi. Bu içərisinə, droju içərisinə biraz pisok da tükürük ki, yəni yaxşı əmələ gəlsin. Droju islatırıq. İndi xəmir yoğururuq. Droju qatıb xəmir yoğururuq. İndi xəmiri kündəliyirik. Çörəyi üstün belə bəzətirik. Biz burada pişirir. Burada hazırdır artıq. Sağ olun, takip etmeyi unutmayın.